Xəzər dənizi dünyanın ən iri qapalı su hövzəsidir. Dünya okeanı ilə birbaşa əlaqəsi olmadığından onun səviyyəsi daim tərəddüdlərə məruz qalır. Bu tərəddüdlər qısa müddətli və uzun müddətli ola bilər. Bu sözləri Azərbaycan müsahibəsində Coğrafiya İnstitutunun Xəzərin Hidrometeorologiya Şöbəsinin müdiri Səid Səfərov söyləyib. O, son minilliklərdə Xəzərdə suyun səviyyəsində baş verən dəyişikliklər haqqında məlumat verib. Son yüzillikdə, yəni 20-ci əsrdə iki dəfə kəskin qalxma və düşmə şahid olunub. 1930-cu ildən 1970-ci ilə qədər 3 metr səviyyə aşağı düşüb. Bütün alimlər belə proqnoz verirdilər ki, Xəzərin səviyyəsi bundan sonra da aşağı düşməkdə davam edəcək. Lakin bunun əksinə olaraq 77-ci ildən sonra Xəzərin səviyyəsi kəskin qalxmağa başladı və 1995-ci ilə qədər 2 metr yarım təzən qalxdı. 2005-ci ilə qədər bir qədər səviyyə aşağı qalxıb yuxarı düşməyinə tərəddüd etdi. 2005-ci ildən sonra isə monoton olaraq səviyyənin aşağı düşməsi baş verir. Suyun səviyyəsində enmənin hələ də davam etdiyini söyləyən Səid Səfərov bu sahədə NASA-nın və alimlərin proqnozlarını xüsusi vurğulayıb. NASA-nın proqnozuna əsasən təxminən əsrimizin 70-ci illərinə qədər 5-6 metr səviyyənin aşağı düşməsi gözlənilir. Demək, Alman, Holland alimlərinin onların məqaləsi çıxıbdır, demək, reytingli jurnalda. Onların proqnozuna görə 9-18 metr əsrin sonuna qədər səviyyənin aşağı düşməsi gözlənilir. Coğrafiya elmləri doktora çıxış rolunu dünya dövlətlərinin Paris razılaşmasına riayət etməsində görür. Yəni, atmosferə bıraxılan karbon tullantılarının miqdarı kəskin azalmalıdır. Əks halda müxtəlif fəlakətlər baş verə bilər. Təsəvvür edin ki, Xəzər dənizində geniş navigasiya işləri dayandırılacaq və bu Xəzərdən karbohidrogenlərin çıxarılması, onun daşınmasında həddindən artıq böyük problemlər yarada bilər. Xəzər ətrafı 5 ölkənin bütün dəniz infrastrukturuna küllü miqdarda ziyan dəyə bilər. Dənizin ekologiyasına çox böyük ziyan dəyə bilər. Biomüxtəliflik pozula bilər. Bu sahədə Coğrafiya İnstitutunun mütəxəssisləri İsveçrənin Cenevre Universiteti ilə birlikdə bir elmi tədqiqat işləyir. Müəyyən ilkin nəticələr alınmışdır və bu nəticələri də belə demək olar ki, 2040-cı ilə qədər hələ səviyyənin ancaq aşağı düşməsi gözlənilir. Yalnız 2040-cı ildən sonra səviyyənin qalxma ehtimalı ola bilər. Xəyalə Cəfərova, Hümbət Məmməndov, Vüsal Vidadoğlu, Azərtac.